aydan sonra ənənəvi həyata qayıtmış kimi hiss elədim özümü. Uşaqları görəndə daha da sevindim, həddindən artıq ki, və arzu edirəm ki, davam eləsin bu şəkildə. Yatanda həyəcanla yatırdım ki, sabah tez gəlsin ki, müəllimimi görüm mən. Məktəb üçün də artmışdın? Hə-hə. Mən məktəb dərs kəsməyi sevirəm. Mən məktəbə gələndə əlimiz kimi həyətə ispirtlədilər, temperaturla yoxladılar, sonra məktəbdən içəri girdim. Sevinirəm, həm də biraz heyecanlanıram ki, yəni bir neçə aydan sonra ənənəvi olaraq məktəbimizə geri qayıdıb. Ona qədər də müəllimimiz gözəl bizə dərs keçirdi, amma ənənəvi qaydada daha gözəl olur. Məktəb üçün çox darıxmışdı, məktəbə gəlməyi çoxdan gözləyirdim. Var bildiyin şeir? Var. De. Bayraqları bayraq edən, üstündə çıqandır, torpaq uğrunda ölən varsa vətəndir. Məktəbə girəndə mənəmi ispirtlər, temperaturla yoxladılar. Sonra da mən məktəbə girdim. Müəllimə üçün darıxmışdın? Bəli. Müəllimə görəndə nə edin? O sevindim.